2026-cı ildə Qoç bürcləri üçün çox düşərli bir ildir və onların işləri barəsində də, ümumiyyətlə həyatları barəsində də çox gözəl şansları olacaq. Buğa bürcü üçün də 2026-cı ildə düşərli olacaq və onlar alqı-satqı eləyəcəklər, illərdir sata bilmədiyi nələrsə satacaqlar və ala bilmədiklərini də alacaqlar. İstədiyi arzulara çatacaqlar. Əkizlər bürcü 2026-cı ilin yanvar, fevral, mart aylarına qədər onları gözəl səyahətlər gözləyir və onların sənət işləri olacaq. Bu sənət işi də ki, bunlar üçün çox uğurlu, dövlət işi ilə bağlı, düşərli, hətta işləri də düzələcək. Ola bilsin ki, arzularında olduğu bir dövlət işi ilə bağlı o işə düzələcəklər. Xərçəy bürcü üçün də 2026-cı ilin yarısına qədər biraz çətinliklər olacaq, amma ilin yarısından o yana çox düşərli olacaq. Və bəxti belə deyim də, bəxti Allah tərəfindən biraz uzadılmış, ay deyilir, bağlıdır, nə bilim, alınmayacaq bunun işləri, onlar da Allah tərəfindən açılacaq. Şir bürcü neçə vaxtlardır gözlədiyi, çata bilməyəcəyim, bacara bilməyəcəyim dedikləri işi bacaracaqlar, onlar üçün də uğuru görsənir. Qız bürcünün illər ərzində çoxunun %50%-nin bəxti açılıb, ailə qurubsa, ya şansları yarımçıq qalıbsa, bu il onlar üçün heç görmədiyi bir gözəl şansları olacaq, bəxtləri açılacaq çoxsunun, ailə də quracaqlar, işlər də alınacaq. Tərəzi bürcü üçün 2026 biraz sıxıntı gələcək, bir ay, 2 ay onlar üçün sıxıntı gələcək və gözlədiyi gözəl bir işlər onlar üçün uğur gətirəcək. Əqrəb bürcüləri üçün ev ala bilməyənlər ev alacaq, ola bilsin kreditlə aldılar. Maşın ala bilməyənlər çoxları maşın alacaq, istədiklərinə qovuşacaqlar. Hətta yaşları az olan bir oğlan uşaqları da o arzusuna çatacaq. Qızlar da ki, xoşbəxt olacaq və məktəb arzusunda olanlar da məktəbə girəcək, universitetə girəcək. Oxatan bürcünün adamları 2026-cı ildə ən gözəl bürcülərdən biri olacaq. Xoşbəxtçilik onlarlandır və onların %70%-ına Allah tərəfindən nicah düşür, uğurlu günlər düşür, ziyarətgahlar düşür. Bu qədər. Oğlaqlar üçün biraz çətinlik yaranır. O da ki, 2026-cı ilin yarısından o yana, belə deyim, may ayına qədər uğurludur. May ayından o yana biraz çətinlik gözləyir onları. O çətinliyin də özlərinin əllərindədir. Özləri istəsələr o çətinlikdən çıxa bilərlər. Dolçalar üçün də çox uğurlu gəlir və dolçalarda ümumiyyətlə qaranlıq heç bir şey yoxdur. Düzdür, biraz depressiya, boş-boş yerə depressiya düşə bilərlər, boş-boş yerə özlərini stresiyə sala bilərlər, amma heç bir mənası yoxdur, onlar üçün də yaxşı gəlir. Balıqların da çoxu 26-cı ildə böyük bir bizneslə məşğul olacaqlar, uzaq yolla əlaqəli işləri olacaq, onların uğur gözləyir balıqları da. Ümumiyyətlə, bürcülərin çoxu, dediklərim, balığa qədər dediyim bürcülərin İnşallah 26-cı ildə gözəl günlər gözləyir onları, gözəl də şansları var. Ümumiyyətlə bu il bizə uğurlu gəlir.